Bugündən Azərbaycan-Gürcüstan arasında qul sərhədlər açılıb. Gürcüstana daxil olacaq şəxslərdən son 72 saat ərzində aparılan PCR testinin mənfi nəticəsini təsdiqləyən arayış tələb ediləcək. Koronavirusa qarşı tam peyvəndlənmə kursunu keçənlər də həmin sənədi təqdim etməli olacaqlar. Gürcüstan və Azərbaycan arasında qul sərhədlər vasitəsilə sərbəst gediş-gəliş ötən ilin martın 14-dən dayandırılmışdı. Ermənistan Silahlı Qüvvələrinin keçmiş baş qərargah rəisi Tiran Xaçaturyan Ermənistan baş naziri Nikol Paşinyanı tənqid edib. O, şəxsi heyətin mövqelərə çatdırılması üçün lazımi avadanlıqlarla təmin etməməkdə, orduya lazımi vəsait ayırmamaqda suçluyub. 2021-ci ilin əvvəlindən 59 Azərbaycan vətəndaşı minaya düşüb. Bu barədə minalar əleyhinə Azərbaycan kampaniyası İctimai Birliyi məlumat yayıb. Akstafa rayon icra hakimiyyəti başçısının xanımı Azərbaycan Dillər Universitetində rektor müşaviri vəzifəsindən təyin olunub. O, həmçinin Yap Səbağı rayon təşkilatının sədri, İqtisad Universitetinin sabiq rektoru və sabiq millət vəkili Şəmsəddin Hacıyevin qızıdır.